İranda aylardır sanki məyk bilməyən etirazların dəstəyiçiləri sırasında tanınmış simalar da az deyil. Dini reşimin qatı əleyhdarı olan bu ölkənin Nobel mükafatçısı Şirin Ebadi ölkədə keçirilən etirazların inqilabla nəticələnəcəyini və hazırda reşimin süquta gətirib çıxaracağını qeyd edib. İran İranda məhsul Əmininin öldürülməsi ilə inqilab qətarı hərəkətə başladı. Bu qatarın son dayanacağı rejimin çökmesidir. Nəzərə alınsa ki, qatar bəzən üsürətli, bəzən də yavaş hərəkət edir. Xalqın da etirazları davam edir və edəcək, sadəcə fərqli formada. Edamlar, kütləvi həbslər və ağır cəzalar günü-gündən xalqi daha da qəzəpləndirir, hökumətdən uzaqlaşdırır. Bu zorakılıq hökumətin xeyrinə deyil. İranlı Nobel mükafatı laureatı Şirin Ebadi ölkəsində köçürülən etirazların inqilabla nəticələnəcəyini dən əmindir. Onun sözlərinə görə hökumət əleyhinə keçirilən bu iğtişaşlar inqilaba çevrilərək hazırki rejimin sügütnə gətirib çıxaracaq. Bu dəstur və etlaq Xameneiyə. Onu da deməliyəm ki, İran'da hər hansısa hadisə baş verirsə, bu mütləq ki, Xameneiyin başçılığı altında və onun xəbərdarlığı ilə olur. Parlament, məhkəmənin, hətta prezidentin belə ölkənin dini rəhbəri Xameneiyin icazəsi olmadan nə səy etmə hüququ yoxdur. 1979-cu ildə İslam inqilabından bəri İranda hökmranlıq edən din rejiminin qatı tənqidçisi olan Ebadi, hökumət əleyhinə nümayişlərin köçürülməsinin tərəfdarlarındandır. Ebadi hazırda keçirilən etiraz aksiyalarını hakimiyyətin legitimliyinə qarşı olan ən cəsarətli çağırış hesab edir. O ki, qaldı Qərbin etirazlara dəstəyinə təzahüratlar. Mən Qərb dövlətlərinin İran xalqına dəstəyini istəmirəm. Demokratiya və azadlıq üçün mübarizə aparmaq İran xalqının, təkcə bizim borcumuzdur. Bunu da edirik. Qərbin İran hökumətini dəstəkləməməsi kifayət edir. Berlindəki etirazları xatırlayırsınızmı? Parisdə, Londonda, dünyanın bütün şəhərlərində etirazlar olub və hələ də davam edir. Mesajımızı dünyaya çatdırmaq İran xariciindəki biz İranlıların borcudur. Etirazlar isə qaldığı yerdən davam edir. Keçirilən geniş nümayişlərdə cəmiyyətin müxtəlif təbəqələrindən olan iranlılar dini rejimə süqutna çağırış edir. Hökumət əleyhinə şüarlar səsləndirilir.